Salam değerli izleyicilerim, kanalıma hoş gəlmisiniz. Bugün sizler için izleyicimin isteğiyle pambıq kimi yumuşak, olduqca lezzetli narıncı karamelli bal tortunun hazırlama qaydasını paylaşacağım. Başlayaq hazırlamağa. Əvvəlcə qazanın içərisinə 200 qram çörək yağı, 2 stəkan şəkər tozu, eləcə də 2 dolu yemək qaşığı bal tökürəm. Daha sonra qazanı ocağın üzərinə qoyuram. Vam odda ərzaqlar tamamilə əriyənə qədər dayanmadan qarışdırıram. Ərzaqlar tam əridikdən sonra içərisinə 2 yemək qaşığı soda tökürəm. Sodanı da qarışdırıram. Sodanı tökəndən sonra beləcə köpük əmələ gəlir. Köpük rəngini dəyişib karamel rəngi alana qədər ocağın üzərində dayanmadan qarışdırıram. Rəngi belə olduqda ocağı söndürürəm və ayrıca qabın içərisinə tökürəm ki, isti qazanda qalıb rəngi daha da qaralmasın. Kənarda 1-2 dəqiqə beləcə qarışdırıram. Tam soyutmağa ehtiyac yoxdur. Tam soyuyanda bərkiyir. Biraz qarışdırıram, ilk istiliyi çıxsın. Ayrıca bir qaba 4 ədəd yumurta tökürəm. Yumurtanı çəngəllə qarışdırıram. Daha sonra karamelin üzərinə yumurtanı az-az əlavə edirəm və beləcə dayanmadan qarışdırıram. Karamel isti olduğu üçün tez-tez qarışdırmaq lazımdır ki, yumurtalar bişməsin. Daha sonra isə unu tökürəm. Unu az-az əlavə edirəm. Əllə yoğurmağa ehtiyac yoxdur. Qaşıqla beləcə qarışdırıram. Baxın, belə bir xəmir alınır. Dəzgahın üzərinə streç qoyuram və xəmiri strecin içərisinə tökürəm. Xəmiri strecə büküb soyuducuya qoyuram. Soyuducuda 1 saat gözlədirəm. Bir saat keçdikdən sonra xəmiri soyuducudan çıxarıram. Bu zaman xəmir soyuyur, biraz da bərkiyir. Kündələmək, yaymaq asan olur. Dəzgahın üzərinə az miqdarda un tökürəm. Xəmiri dəzgahın üzərində 11 bərabər hissəyə bölüb kündələyirəm. Mən balı tort yoxalarını həmişə soba listinin arxa tərəfində yayıb bişirirəm. Soba listinin arxa hissəsinə bolluca un tökürəm və kündəni listin arxa hissəsinə yerləşdirib oxlovla yayıram.
Bu qayda ilə etməkdə çətinlik çəkən xanımlar yağlı kağız üzərində də yayıb bişirə bilərlər. Qazan qapağından istifadə edərək üzərindən basıram. Daha sonra bıçaqla deşləşləyib əvvəlcədən qızdırılmış 180 dərəcəlik sobada bişməyə qoyuram. Krem üçün qabın içərisinə 2 ədəd yumurta, 1 stəkan şəkər tozu töküb qarışdırıram. Daha sonra üzərinə 1 stəkan nişasta tökürəm. Mən buğda nişastası istifadə etdim, qarğıdalı nişastası da olar. Nişastanı da tam qarışdırdıqdan sonra isə sonda südü tökürəm. Südü də az-az əlavə edib qarışdırıram. Zavarnoy krem üçün 200 ml stəkanla 4 stəkan süddən istifadə etdim. Qazanı ocağın üzərinə qoyuram. Krem qaynağa düşənə qədər dayanmadan qarışdırıram. Qaynamağa başlayanda içərisində topaqlar əmələ gəlir. Daha sonra isə biraz qaynadıqda topaqlar tamamilə açılır. Gördüyünüz kimi qaynağa düşdü. Bu zaman içərisinə 150 qram çörəyağı tökürəm. Ocağı söndürürəm və yağ əriyənə qədər dayanmadan qarışdırıram. Eləcə də 1 ədəd vanilin tökürəm. Yağ əridikdən sonra kremi də ayrıca bir qaba töküb streçləyib soyuducuda saxlayıram. Soyduqdan sonra isə streci çıxarıram və mikserlə biraz qarışdırıram. Bu kremə istəsəz qaymaq da əlavə edə bilərsiniz. Ballı tortda zavarnoy krem xoşlamayanlar qatlaşdırılmış südlü, yağlı kremdən istifadə edə bilərlər. Bu tort üçün 2 banka qatlaşdırılmış süd və 500 qram yağdan istifadə etmək olar. Soba listinin arxa hissəsinə biraz krem vururam və yuxanı yerləşdirirəm. Daha sonra isə üzərinə krem töküb hər tərəfinə gələcək şəkildə yayıram. Bu qayda ilə 10 ədəd yuxa üst-üstə yığılır. 1 ədəd yuxanı isə ovuntu üçün hazırladım. Sonda tortun kənarlarını eləcə də üzərinə kremləyirəm. Hazırladığım ovuntunu tortun üzərinə və kənarlarına vururam. Kənarlarına isə spatula vasitəsilə vurdum ovuntunu. Əziz xanımlar, artıq mənim karamelli ballı tortum hazırdır. Tortu hazırlayan kimi gözlətmədən yeyə bilərsiniz. Pambıq kimi yumuşaq, ləzzətli bir tort alınır. Əgər siz də mənim tortumu, kanalımı bəyəndinizsə, mənə abunə olub dəstək olmağı unutmayın.
Sağ olun, görüşərik.